fondu tarafından Türkiye'de olmuş bir muhalizede, muhalizede olmamıza bakmayarak bu muhalizenin bir faydası olmadı. Ali Başkomandan'dan xahiş edilmişim, mənim göndersiniz ve ayrıca da muhalizamadan sağlam bir bakımayarak. Kanalımıza Yevlax rayon sakini 2-ci Vətən Müharibəsi qazisi Yusif Ağaməmmədov müraciət edərək deyir ki, o döyüşlər zamanı Hadrutda yaralanıb və daha sonra Türkiyəyə Yaşat Fondu tərəfindən müalicəyə göndərilib. Lakin Yusif bildirir ki, müalicəyə göndərilsə də heç bir xeyri olmayıb. Yusif deyir ki, ona həkimlər və professorlar onun müalicəsinin İsraildə və Almanyada mümkün olduğunu deyib və bunun üçün də qazimiz üzünü ölkə başçısı İlham Əliyevə tutaraq onun müalicəyə göndərilməsini xahiş edir. Daha ətraflı qazimizin öz dilindən eşidək. Salam mənim millətim, xalqım. Mən Ağaməmmədov Yusif Füzuloğlu, Yevlax şəhəri. Yevlax şəhərində yaşayıram. Özüm hal-hazırda Qarabağ qazisiyəm. Füzulidə xidmət eləmişəm. Hadrutda yaralanmışam. Mən Cənab Ali Başkomandanın əskəriyəm. Və istəyirəm ki, indən sonra da Cənab Ali Başkomandanın əskəri kimi olam, sağlam qalxam ayağa. Mən Yaşat Fondu tərəfindən Türkiyədə olmuşam müalicədə. Müalicədə olmağımıza baxmayaraq, o müalicənin bir faydası olmadı. Yəni, həkimlər də söylədilər, professorlar da söylədilər ki, sən getməlisən İsrailə, Almanyaya. Və mən Ali Başkomandandan xahiş edilmişim, mənə göndərsin İsrailə gedən malzəm alam, sağlam qalxam ayağa. Qardaşım da hərbi qulluqçudur, o da döyüşlərdə iştirak edib, hal-hazırda İndinin özündə də xidmətdədir. Xahiş edirəm ki, Ali Başkomanda mənim oğluma kömək eləsin.